Salam, hörmətli tamaşaçılar. Lizer televiziyasında Retro Lounge verilişinin növbəti təqdimatı Azərbaycan klassik və akademik musiqisinin bu istiqamətdə fəaliyyət göstərən görkəmli və böyük bəstəkarımız Qara Qarayevin baletləri mövzusuna həsr olunub. Qara Qarayev çox sahəli bir bəstəkar idi. Biz onun digər musiqi janrlarında və istiqamətlərində olan fəaliyyətinə mütləq gələcək verilişlərimizə toxunacaq. Amma bu dəfə onun bəstələdiyi və yazdığı 4 baletdən olan müəyyən parçaları sizə təqdim edəcəyik. Eyni zamanda həmin baletləri analiz və şərh etməyə çalışacaq. İlk olaraq verilişimizə istərdim onun yazdığı İldırımlı Yollarla baletindən olan Qız rəqsi nömrəsi ilə başlayaq. Xatırladım ki, ötən əsrin 50-60-cı illərində Moskvada yerləşən Böyük Teatrın Orkestrinin Skripkaçılar ansamblı özünə məxsus və yadda qalan tərzə onu ifa ediblər. Həmin nadir lent nümunəsini mən istərdim sizə təqdim edəm. Gəlin birlikdə tamaşa edək. Ötən əsrin 50-ci illərinin sonunda Qara Qarayevin yazdığı məşhur baletlərdən biri tamaşaya qoyulur. Daha dəqiq desəm, 1958-ci ilin yanvar ayının 4-də İldırımı Yollarla adlı baletin premyerası baş tutur. Motiv çox maraqlıdır. Afrika xalqlarının azadlığı mövzusundan bəhs edən Peter Abrahamsın yazdığı poema motivləri əsasında iki gəncin sevgisindən burada bəhs olunur. Bir ağdərli xanım və ağdərli olmayan bir oğlanın bir-birinə olan məhəbbəti və ətrafda olan insanların irqi ayrı seçkili ucubatından onların sevgilərinə mani olmaları. Və süjet xətti olduqca maraqlı gedir bu baletdə. Çox maraqlı bir quruluşla o balet sevərlərə təqdim olunur. Nəticədə hər iki gənc məhəbbətin bir növ qurbanı olurlar. Onlar vəhşicəsini öldürülürlər. Baletin quruluşu bir daha xatırladım ki, olduqca maraqlı alınır və bütün, demək olar ki, dünyanın əksər demək balet məkanlarında o göstərilib və böyük rəğbətlə qarşılanır. 60-cı illərin sonuna yaxın Qara Qarayev bu baletə görə xüsusi mükafatlara da layiq görülüb. Təklif edirəm, hal-hazırda İldırımlı Yollarla baletindən olan müəyyən bir hissəyə tamaşa edək.
Ötən əsrin 60-cı illərinin sonunda Qara Qarayev növbəti baletini təqdim edir. Leyli və Məcnun baleti. Onun müəllimlərindən biri Azərbaycan klassik musiqisinin əsasını qoymuş Üzeyir bəy Hacıbəylidən fərqli olaraq. Yəni, Üzeyir bəy opera janrında Füzulinin Leyli və Məcnununa müraciət etmişdirsə, Qara Qarayev isə balet janrında məhz, demək, Nizaminin xəmsəsinə daxil olan poemalardan birinə, Leyli və Məcnununa müraciət edir. 1969-cu ilin 25 may tarixində Axundov adlı teatrda bu baletin uğurlu premierası baş verir. Hatırladım ki, burada əməyə keçən insanlar var, onların adları çəkilməlidir. Qəmər Almazzadə rəssam olaraq, Rauf Abdullayev dirijor olaraq, Tamila Məmmədova Leyli, demək, Vladimir Pütnyov isə Məcnunu canlandırmışdı. Ardınca bir neçə illər onlar bax bu baletin bax bu quruluşu ilə müxtəlif məkanlarda baletin uğurlu performansını müasirliklə desək, həyata keçirirlər. 1975-ci ildə Əfsanələr aləmində alınan bir film çəkilir və həmin filmdə də Leyli və Məcnun baletindən olan müəyyən bir hissə tamaşaçılara təqdim olunur. Təklif edirəm, hal-hazırda Qara Qarayevin ötən əsrin 60-cı illərinin sonunda yazdığı Leyli və Məcnun baletinə baxaq və bir pərdəli xoreografik poemadan birlikdə zövq alaq. Добра от зла не отличая. Он странствовал, людей не замечая, и пел газели дикие свои о ней.
звезде Йемена, о любви. И все слыхали по ночам вдали протяжный вопль его: Лейли, Лейли. Thank you.
один остался во вселенной, одной Лейли, одной любовью пленной. Ötən əsrin 40-cı illərinin sonu, 50-ci illərin əvvəllərində, daha dəqiq desəm 1949-1952-ci illər ərzində Qara Qarayev növbəti baletini yazıq, 4 pərdəli 7 gözəl baletindən söhbət gedir ki, bu dəfə də o, Dahi Nizaminin poemalarından birinə 7 gözələ müraciət edir. Bu, artıq onun ikinci, onun poemasının motivləri əsasında yazdığı balet idi. Biri Leyli və Məcnun, indi isə 7 gözələdən biz danışırıq. Demək, 1959-cu ildə Moskvada keçirilən Azərbaycan mədəniyyətinin 10 günlüyündə bu balet nümayiş olunur. Bu dəfə bir qədər dəyişikliklərlə, məsələn, demək, 4 pərdəli balet olur 3 pərdəli. Eyni zamanda süjet xəttində də müəyyən quruluşlarda dəyişikliklər baş verir. Eyni sözləri 1964-cü ildə də demək olar ki, müəyyən redaktiyaya məruz qalır bu balet, amma öz effektliyini qoruyub saxlayır və dünyanın əksər yerlərində tamaşaya qoyulan baletlər sırasındadır. Belə götürək, deyə bilərəm, ötən il 2014-cü ildə Kaliforniyada, San Diego'da məşhur simfonik orkestrlərdən biri onu müşahid edərək tamaşaçılara təqdim etmişdi 7 gözəl baletini. Gəlin birlikdə 7 gözəldən fragmentlərə tamaşa edək.
Bəstəkar Qaraqarayevin yazdığı daha bir balet var ki, o sağ olarkən həmin balet tamaşaya qoyulmur. Üstündən 40 il keçir ki, bu baletin premyerası baş tutur. 1957-ci ildə o Don Kixot adlanan filmə musiqi bəstələyir və görünür, o filmə yazdığı musiqi ona təkan verir və yaxud da ilhamlandırır ki, eyni adlı bir baleti də yazsın. 2000-ci ildə Ukraynalı baletmeyster Georgi Koftunun səhnələşdirdiyi bax bu balet uğurla alınır və düz üstündən 40 il sonra tamaşaçılar Qaraqarayevin növbəti baletinə tamaşa edə bilirlər. Don Kixot demişkən, Don Kixot adlı balet ümumiyyətlə musiqi tarixində olub. 1869-cu ildə Avstriyalı musiqiçi Ludwig Minkusun yazdığı Don Kixot baleti. Amma bu baletlərin adları eyni olsalar da motivləri fərqlidir. Mən istərdim verilişimizin sonunda məhz bugün Qaraqarayevin baletləri mövzusuna həsr etdiyimiz verilişimizin sonunda Don Kixotla sizə belə deyək, sağollaşım, sizinlə sağollaşım, hörmətli dinləyicilər və tamaşaçılar. Xatırladım ki, ümumiyyətlə Qaraqarayevin digər musiqi janrlarına olan müraciətlərindən bəhs edən verilişimiz ayrıca mütləq olacaq. Bugünlük isə bu qədər, hər birinizə Don Kixotdan həzz almağa arzu edirəm. Hələlik.